yazırlar, haqsız, bildilər, bilmədilər. Amma mən heç nə demirəm. Allahın haqqı təksin. Bugün İlkinin yanına gedirik, Kürdəxanı tədrisxanasına gedirik. İstədiyi bir iki şeylər var, kitablar var. Yeməyi hazırlayıram onun üçün ki, aparın verim uşaqma. Baxıb deyərlər ki, ət yiyirlər, acından ölürlər, ət yiyirlər. Əmsi alıb gətirib ki, ən azından uşaq üçün nəsə hazırlı, yanına apar ev yeməyi. Mart ayının 6-sı idi. İlkin durdu, qızdırmalı vəziyyətdə idi. Boğazı ağrıyırdı kəskin. Dərman verdim ona, çay içdi, çıxdı evdən. Evdən çıxarkən də 1 manat 20 qəpik yol pulu verdim. Yəni, olan oydu deyə onu verdim. Pulum artıq olmadı ki, verim bir boğaz ağrı dərmanını alsın, yaxud da qızdırma salcı bir dərman alsın içsin. Bu da çıxartdığı vərəqlərdir. Ala bilmədiyi kitabların kisərə kopyasıdır. Bunları aparacağım. Təhsil alır da magistrin. Diplomatiya fakültəsində. Təhsili də yarım qaldı. Onu da nəzər almadı. 4-5-in yarısıydı. Qapı döyüldü əvvəlcə. 5-6-dən polis əməkdaşları girdilər. Hə, İlkin burada yaşayır. Dedi, nə olub, mən evdə deyildim. Yaşlı babası var İlkinin, 75 yaşında. O qarşılayıb onları, təbii ki, həyəcanlanıb, qorxub. Birinci dəfədir ki, bizim evimizə polis əməkdaşı gəlir. Buradan axtır-axtır gəliblər. Hə, bu peçin arxasında, bu nədir? Əyil götür. Öz əməkdaşları görüb və deyib, bu nədir? Əyil götür. Orada götürüb onları. Anam, avruları. Sahiblər protokolda imzalatdırıblar, apardı. Qoca kişi yüzünü çövürüb, yəni, hə, ora bax, ora bax. Şifanırda paltar çıxardır güya İlkin. Bu tərəfdən peçin dibində oturan atır pulu peçin dalına. Halbuki anası səhər-səhər oranı silib, süpürüb o məktəbə gedəndən sonra. Birazdan deyir, orada dollar var idi. Dollar olsa uşağın başının altında olar. Ya döşəyinin altında olar, gizlədər də. Dolları peçin dalına, euro. Euro da, nə bilim, biz elə şeylər bilir. Biz də kasıb manatları görürük. Uşaq da gülə-gülə baxdı, dedi, siz bunu da elədiniz mənə. Məndə pul var, yox idi. Onu dostları gətiriblər. İlkin yanına aparıram. İlkin üçün gətiriblər. Kimin nəyə gücü satır. Köməli eləyirlər bizə. Sağ olsunlar. Çox çalışdım ki, soruşam ki, nə vaxt gələcək, niyə aparırsınız, səbəb nədir? Dedilər, axşam üstü buraxacaq. Narahat olmayın, gələcəklər. Getdilər. Martın 6-sı, 7-si biz bütün gəzdik, bütün orqanları. Məlumat bunu aldıq ki, yəni, 8-i məhkəməsi məhkəməyə çıxalacaq Xətairan məhkəməsinə. Xətairan məhkəməsinə gətirildilər. Orada onlara 4 ay həbs verdilər. Qoca babasına deyirlər, indi sənin də qıç qolubu qırar, apararıq. Sən deyinə ki, bu pulu mən də görmüşəm orada. Sonra özü siz izahat verərsiniz ki, pul mənimdir. İndi hal-hazırda deyinə ki, bu pulu burada görmüşəm. Burada dollar görmüşəm. Şey, nədir, euro qoyu görmüşəm. O da yazıb ki, hə, görmüşəm. Nəysə də şərrədilər uşağı. O nə işə getmişdi, nə inəmişdi, o pul almışdı oradan. O təzə getmişdi əli oran. Məhkəmə qərarında qeyd olunur ki, İlkin dəfələrlə ölkə xaricinə çıxıb, gömrüdən hansısa yolla keçib gəlibsə, bilinmir. Bilirsiniz, məni düşündürən sual nədir ki, İlkinin heç xarici pasportu yoxdur. O bir, necə çıxa bilər? İkincisə, bizim dövlət orqanıdırsa, gömrü idarəsi. Necə İlkin uçaraq keçib oradan İlkini görməyiblər və yaxud da saxlaya bilməm. İndi hansı dövrdür ki, hər şey yoxlanılır, sistem. Bunlar mənim asma dərmanlarımdır. Ayraz oldu. İşləyirəm də təzyiqim yüksəlir, iynə vururam. Bunlar mən qəbul edirəm. Bunlar isə İlkinin qardaşının dərmanlarıdır. Bir qolumu zatən qırmışdılar. Bir balam 6 ayın əskəri oldu, belə xəstə gəldi. Bunu da götürdülər, apardılar. 10 gündür, amma mənə 10 il kimi gəlir. Çox çətindir, bilirsiniz, o mənim tək sağlam övladım idi, hansı ki işlərimizi görürdü, kömək edirdi həm maddə, həm mənəvi cəhətdən. Bəzi telefon zəngi açıb bizə, deyib, mama, narahat olma, çünki heç bir günahım yoxdur. Nə olursa olsun, möhkəm ol, mənim heç bir günahım yoxdur, o pullar da mənə məxsus deyil.
Mən də bilirəm, mən də inanıram uşağıma ki, mənim uşağım elə uşaq deyil. Bir gəncin, yəni baxın, işıqlı gələcəyinə əlindən aldılar. Bunu deyə bilərəm.